Hər birinizi salam dinləyici xanımlar. Bugün sizlərə kombinlər təqdim edəcəm. Belə ki, ətəklər və bluzlar təqdim olunacaq. İlk təqdim olunan bluzumuz və ətəyimiz bir-birinə çox uyumlu belə bir şık kombin yarandı. Dəstimiz ayrı-ayrı satışdadır. Koftamız gördüyünüz kimi proşva, vışıfka, velyur belə bir zəngin görüntüdə, böyük ölçülərdə gözəl bir bluz modelidir. Bu bluzumuza kombin etmişəm. Belə bir sonsa kloş deyilən eko dəri gözəl bir ətək fərqli stil yaranır. Belə bir elegant, şıq ziyafət obrazı yarandı. Növbəti dəstimizə diqqət yetirin. Ayrı-ayrı kombindir. Dəst halında belə bir gözəl görüntü yaranır. Proşva vışıfka danteldən belə bir gözəl bluz. Aristokrat bir formada hazırlanmış model. Yaxa hissəsi, baxın, belə stoyka var, atnik. Belə bir gözəl görüntü. Qollar, fanar qollardır və düz trikotaj, zapaq ətək seçim etdik. Ətəyimiz düz uzun qələm ətəkdir. Belə bir beli rezinli, gözəl ətəkdir. Ətəyimiz iki növdədir. Biri bu formadır və digəri də, baxın, belə bir formada. Cibli, cibi kəmərli, cibi dekorlu və önü zamuklu belə bir ətək seçdik və bu ətəyimizi də tamamlayacaq digər bir bluzumuz. Bluzumuz da məxmərdən hazırlanıb, belə bir mikrovelvet məxmər effektində gözəl bir bluzdur. Gördüyünüz kimi xamut yaxa, dekor üzərində zəncir çıxır. Bax, belə bir kombin edə bilərsiniz. Təqdim olunan kombinlərimiz 50-60 ölçü aralığındadır. Belə ki, 50, 52, 54, 56, 58 və 60 ölçülərdə.